ne danışırsan Orhan. Necə dilin gəlir bu sözləri deməyə? Niyə sənin dilin tutulmur? Dilim ağzımda tikan olmuşdu. Dözə bilmədim. Qızımın qucağında ölməyi arzulamışdım. Onun mənim qucağımda ölməyini yox. Necə ola bilər axı? Yəni bir çarə yoxdur. Bircə çarə var. O da əməliyyatdır. Necə yəni əməliyyat? Səma hamilədir axı. Başqa çıxış yolumuz yoxdur. Ha, bir de başka bir tane vacib mesele var. Ne mesele? Ne olur Orhan, de tez yere. Onlar benim kızımı kaçırıblar. Sakit ol. Sözde yazırlar, bir onsuz da onları tapacağız. Onlar benim kızımı kaçırıblar, Esamir. Nazlı, sen özün de bilirsen ki Nurhan hele bilir ki o uşaq onun öz uşağıdır. Ona göre ona çok yaxşı bakacak. Bundan ürün sakit olsun. O ki kaldı onları aktarıp tapmağı tapacağız. İndi əlili gel otur başına gid evi. Evde bir de sakitleşirsin gel. Samir. Narahat olma otur. Ben sakit olabilirim. Tapacağız da onları diyorum sana otur. Sakit olabilirim. Sen bunu mene ne vaxt demeliydin? Ha? Alina. Bilmirəm. Bilmirəm sənə necə deyim. İnan mənə, mən... Bilmirəm nə edeyim. Sən həmişə ki bilmirsən nə demək. Hə. Sənə belə asandı da, amma... Bura bak Halina. Bütün bunlar Kemal'den evvel olup. Sana demeyi lazım bilmedim ona göre. Ne vaxt? Ne farkı var ne vaxt olup bu? Ne farkı var? Ama biz birbirimize söz verdik. Birbirimizden hiç ne gizletmeyecek. Siz ne danışırsınız? Siz hiç Ceyhun'u fikirləşirsiniz? Ceyhun'un gözü yolda kalacak axı. Her şeyin çaresi var. Bir təhər başa salarsınız. Ceyhun'u biz başa salabilseydik, sizi məlim tutmazdıq. Uğur məlim, Ceyhun'un size ihtiyacı var. Benim için onsuz da çetindi. Siz de biraz çetinleştirmeyin. Uğur məlim, sizin elədiyiniz bir siz nədir? Bir adamı çaydan çıxarıb təzədən onu suya atırsınız. Bilirsiniz, mən hər şeyi sizin vicdanınıza bırakıram. Sağ olun. Salam ayıqa qəyər. Eşitirəm Ataş. Eşitdim, vəziyyətin yaxşı deyil. Dedim zəng eləyim bir keyfi soruşum. Yaxşıyam Ataş, əsiy olmayasan. Deyəsən orada Leyli Məzlun göstərilər, hə? Cana yazıq Leylinin qırağda qalmış əri. Yenə sən də gicdiysən, Ataş. Hələ bu dəfə sən gicdiysən, hə? Deyirəm, halal olsun, kişi kimi verdin da səmanı Orxana. Hala qız Orxanın yanında deyək. Sənin namus damarların patlamadı. Ataş, ağzın danışığın bilgilə. Sən orada bilsəli bunları. Ha ha ha.
Mən Orxanı asanlıqla Səmiyə verən deyiləm. Mən mehindən də betərəm. Sən nə qədər pis adammışsın Ayda. Sən də əfilansan. Öz qulaqlarına eşitmək üçün gəldim mən bura. Tural, sən oyun oynurdun, hə? Səndən heç gözləməzdim. Heç gözləmədə. Tural, eşitmək istədiyini eşitdin, gedə bilərsən. Ayten, elədiklərinin cavabı mütləq alacaqsan. Sən əvvəl deyəndə mənə yazığım gəlirdi. Amma indi görürəm ki, yox, sən kimsin, cavabını verməyə lazımdır. Ataş, mən sənə yol göstərəcəm. Pulu sən özün qazanasın. Yaxşı. Göstərək yolu, baxaq. Sən bilirsən, biz döyüşlər təşkil edirik. Orada çox döyüşərsən, çoxlu da pul qazanırsan. Nə? Nə döyüş? Zarafat edirsən, hə? Mən idmanı çoxdan bıraxmışam, hə? Elə birinci döyüşdə nakaot eləyərlər, qalaram yerdə. Əkşi, sənə demirlər bu dəqiqə çox döyüşürsən. Biraz məşq eləyərsən, əvvəlki formaya düşərsən. Ondan sonra sənin qabağında heç bir oğlan da dayanmaz. Bu qədər arxayın necə danışa bilirsən? Ataş, sən bilirsən ki, mən arxayın olmadığım şeyi danışmıram. Öz əlimdə deyil, sənin çəkində adamları salacam. Sırf vuruşarsan, qalib gələrsən. Heç bir problem olmaz. Danışmaq asan deyə. Yox, biraz fikirləşməliyəm. Səmanə təcili donor lazımdır. Yoxsa... Orxan, donor mə? Mənim canım da, ciyərim də qızıma qurbandı, Orxan. Elə mən də hazıram. Hamımız gedib analiz verməliyik. Həkim bizim aklımızdan xaricə də sorğu göndərib, indi cavab gözləyirik. Bax, görsə necə, hələ ki, ümidlər var. Deyirəm, bəlkə birimizinki uyğun gəldi. İndi gedək, tez gedən xəstəxanaya analiz verməyə. Tez gedmək lazım. Balaca, özün mənim üçün bir zibil olmasan da, kimə yarayırsan? Nazlı xanım, Duzlu xanım, saçı uzun Suray xanım, gəl səni gözləyirəm. Sənə axırıncı dəfə deyirəm. Qızıvı görmək istəyirsənsə gəl. Səma necədir? Yaxşı deyə qanır. Gözüm qabağında əriyir. Niyə, nə olub axı? Donor tapmalıyıq mütləq. Tapaq da nə problemdir ki? Hər yeri ələ-vələ eləyək tapaq. Kəşəl, hər şey o qədər asan olaydı. Amma sən hər halda tanıdıqlar özələdən, bəlkə də mənim kimsə çıxdı. Narahat olmaya problem deyir, axıl əvvəl bir yerdən tapacaq. Otur, baxır əvvəli gözləyə bilmərəm. Həkimlər səmayə 2 ay vaxt qoyublar. Çay, tapılmasın.
Hoş gördük. Sizi vicdanla baş başa koymağı da səhv eləməmişəm. Ceyhun'u ata bilmədim. Uğur müəllim. Bəli. Düzünü deyin. Biz sizi incidən nəsə bir hərəkət eləmişik. Yaxşı olacaq Vidadi. Ürəyimi sıxma. Əgər analizlərin cavabı yaxşı çıxmasa... Nə olar Vidadi, elə şeyləri ürəyə gətirmə. Əgər valideyn üçün ən çətin şey evladı üçün bir şey eləyə bilməməkdir. Mən həmin valideynlərin taliyini yaşamaq istəmirəm. Vidadi, sən inan. Səmanın yaxşı olacağına inan. Hər şey yaxşı olacaq. Tək sən deyən olsun. Yaxşı tez gedir və Səma şübhələnməsin. Eşitdin də, Aytənin evinə gətirdiyi qız yoxa çıxıb. Deyirlər ki, xəstəxanaya gedib. Yəqin uşağı olar. Bilmirəm, Aytən bu qızı necə gətirmişdi evə, niyə gətirmişdi, başa aça bilmirəm. Xeyr, nahaq danışma xalan. Səma əxlaqsızdır, əxlaqsızın o qonşuvuzdur. Sən kimsən, ayıqın? Nə danışırsan? Mən danışdığımı gözəl bilirəm. Aytən bu kəndin adını batırır. Heç bir üzrün xəbəriniz yoxdur. Səmanın əvvəlkərini göz dikmişdi Aytən. Onları ayırmaq istəyirdi. Səmadan da gizlədirdi. Mən heç bilmirdim. Görə, sən bir qıza baxa, qızda fərasətə baxa. Yaxşı, onun da cavabını verərəm. Sən heç narahat olma. Hələ ikisi də bir-birinin tayıymış, gördün? Yaxşı. Salam Orxan. Sənin yanında olmağa gəlmiş. Safra gildə buradaydılar, ana əz verdilər, getdilər. Kəşfədən gələ. Özünü biraz ələ al. Əsas odur ki, sən onun üçün əlindən gələn hər şey elədin. Bir cama əz yolun gələydi. Heç bilmirəm, elə eləyim. Bir yol göstərin, gəlin bir kömür. Çox əlasız qalmışam. Əlindən gələni eləmsən də, gözləməkdən başqa çarə yoxdur. Başımıza gələnlərdən xəbərim var. Xəbərim olsaydı, soruşmazdım ki, nə olub ki? Nuranə gəlmişdi bizə. Və qızılları bizdən çıxdı. Elə bilir ki, biz oğurlamışıq. Bilirsən, nə həngamə qopardı burada? Biz burada bir ailə kimiyik. Bir-birimizə dost olmağa söz vermişdik. Elə deyil? Elədi. Onda niyə mənə yalan dediniz? Niyə dediniz ki, ərim ölüb? Uğur müəllim, mənim üçün ölmüş adam haqqında mən nə deməliydim? İnsanın yaşaması ürəyində olmalıdır. O isə mənim ürəyimdə çoxdan ölüb. Sizin üçün ölə bilər. Amma mənə belə yalan deməməliydiniz. Uğur müəllim, Kamranın ölməyinin, yaqalmağının sizə nə dəxli var? Bunun sizin üçün nə istisi, nə soyuğu? Nə
Peki bende uygun geldi ha? Çok teessüf ediyorum ama hiçbir uygun gelmedi. Ece, ne danışırsınız? Yani bir uygun gelmedi. Hiçbir uygun gelmedi, uygun gelen tapılmadı yani. Ne diyor? Haydar adamla hiç uygun gelmedi. Ben başa düşebilmirim. Necə belə şey olabilir ki bizim bu önümüzde şer atırlar. Sen əsəbləşmə Samir, yaxşı? Həsində mən əsəbləşmirəm. Belə məsələlərdə biraz soyuqqanlı olmaq lazımdır. Düşdüm. Ana, sən də soyuqqanlı ol, de mənə görüm. Hə. Axırıncı dəfə bizə kim gəlib? Kim gələcək? Özümüzdən başqa heç kim. Heç kim. Ola bilməz. Mahirə, onların qulluqçusu. O gəlib bizə, hə? Deyirəm də. O gəlib. Niyə başımıza belə oyun açmalıdır ki? Başa düşmürəm. Onun nəyinə lazımdır? Biz ona nə etmişik axı? Sakit ol. Sakit ol, deməli xidmətçi. Hə. Mən sənə söz verirəm ki, bu işin axırına çıxacağam. Məxsus, sən sakit ol. Yatsaydım, yuxumda da görməzdim ki, öz ayağımla görüşümə gələsən. Övlad böyük qüvvədir. Uşaq ana, niyə mən aldatdın? Necə yaraşdırırsan mənə yalansılığı? Sənə yaraşmayan alçaqlıq qalmadı ki. Uşağı niyə gətirmədin? Niyə gətirmədin uşağı? Problem məndə deyil. Sənin gözlərindədir. Görmür. Qızım oradadır. Qızım? Ara. Ara gedirsən. Ora olmaz. Dedim ki, olmaz. Bırax. Bırax. Nə olub? Danışdıqlarını eşitdim. Nə eşitdin ki? Əslində, eşitdiyimi demək istəmirdim. Amma o qədər gözəl sözləri dürəmdə saxlamaq istəmirəm. Bilirəm, mən onu da sevirsən hələ də, bilirəm. Gə barışaq. Sən heç kimə fikir vermə, gə barışaq. Uşağımın yanına gedim. İmkanım yaxşıdır. Özün bilirsən. Xəbərim var nə qədər qız sənin yerində olmaq istəyir, hə? Amma sən özü qoymusan naza. Nozdu xanım. Bəs də özümü yündür apardın. Mən bura sənə görə yox, uşağıma görə gəlmişəm. Bax, artıq beynimi çöndərməyə başlayırsan. Ora bax. Beyni çönmüşüm bir de oradadır. Düzdür, özü başdan xarabdır ama arvadı
Sorayım. Hayat yoldaşı. Yaxşı tip bacısıdır. Uşaqlara yaxşı bir dəfəlik iğneler vurur. Yani boşa düşün de. Kızıma yaxşı bakacaklar. Bırak kolumu deyirəm sənə heyvan. Sakit ol. Eğer sen de adam balası olup istiyorsan ki uşağa qovuşasan, seninle bir şartım var. Ben sizi başa düşürüm. Ben sizin kimi çok insan görmüşüm. Dertinizi de, probleminizi anlayıram. Ama siz özünüzü ele almasanız hiç alamayacağım. Yaxşı. Bəs xaricdə göndərdiyiniz sol. O nə oldu? İndiyənə kim gəlməsi mümkün deyildi, amma ola bilər ki, bugün gəlsin. Həkim. Sizə yalvarıram. Əlimizdən nə gəlibsə eləyin. Biz onsuz da əlimizdən gələn eləyəcəyik. Cevap gelen kimi mütləq sizə deyəcəm, heç narahat olma. Yaxşıda, yenə başlama. Hamısını eşitdim deyirəm. Nə olar, barışaq da. İnkar eləmə. Barışaq. Mən razıyam. Nəyə razısan, qız? Səndən razılıq istəyən oldu. Mən başqa qız haqqında danışırdım. Başa düş, mən başqa adamı sevirəm. Süzmüşəm. Ay, nə deyirsən? Axşama bəlkə yarpaq dolması bişirək, hə? Əsmər xanım da istəyirdi. İstəyirdi, bişir. Yox, yəni deyirəm, bir yerdə bişirək də, ikimiz. Alina, nə olub sənə?
Niye benimle danışmırsam? Başkasının elinde göz olanlarla danışmırım. İndi ne alacak şartım var ha? Yaxşı da. Şartlarımı təqdir eləmə. Bəlkə elə sənin də xoşuna gələcək. Uzatma sözünü de. Yaxşın. Deməli belə. Deməli belə Nazlı xanım. Bir həftə ərzində sen benimle bir evde kalacaksan. Hemen baktım. Kızı var. Bu baştan harabın arvadı bakacak. Deli misin sen? Samir axmaq da bize mani olmayacak. Eğer görsem ki bu bir hafta ərzində sen bana yaxşı həyat yoldaşı olursan, hər şey qaydasındadır, hər şey ürəyimcədir. bax onda qızı da gətirəcəm yanımıza. Sən özünü nə hesab edirsən, hə? İçimiz bir yerdə xoşbəxt yaşayacağıq. Bırak qolumu. Fikirləş. Yoxsa bilirsən də, uşağın həmişəlik qalacaq başdan xarabın ümidinə. Nə deyirsən? Gedirsən məndən. Mənim üçün nə fərqi var, Məni yandıran məndən gizlətməyinizdir. Niyə axı? Bu vaxta qədər mənim nə etibarsızlığımı görmüsünüz? Özümü lazımsız adam kimi hiss edirəm. Uğur müəllim, bəs siz mənim nələr çəkdiyimi, nələr hiss elədiyimi bilirsiniz? Əsmər xanım. Uğur müəllim, siz bilirsiniz ki, mən bu neçə illər ərzində uşaqlarımı necə böyütmüşəm? Qucağımda körpə uşaqlar, ürəyimdə ərimin xəyanəti. Məni aldatdı. Sevgilisi ilə bir yerdə qəzaya düşdü. Elə bilirdim ki, ölüb. Sən demə sağ imiş. Mən uşaqlarla sürünəndə körpə uşaqlarla, sən demə o sevgilisi ilə burada, haradasa buralarda keyf eləyirmiş. Çekmiştik öbürsüne. Ay da senden çekin. Sen olmasın. Hayatsızım biri hayatsızım. Ay da sen ne çektin? Bırak gözüm bileyim kendine. O burada. Yedi seni görmeyeyim burada. Hayatsızım biri hayatsızım. Utanmazım bir utanmaz. Az çekmiştir. Ölesen sene. Bir yavru olasan. Sen ne? Ben olsa. Başı kalmıyor. Ne saçma? Ne dur bizim kendine. Ne dur? Hayatsız biri. Yaxşı sana Səma. Şükür. Həkim?
Həkim deyilmiş, anarıymış. Nömrələri oxşayır, ona görə səhv saldım. Ana. Gedirəm otağıma. Biraz dincələm. Get kızım. Hələ suyda ver. Alo. Həkim, xahiş edirəm, mənə yaxşı xəbər deyin. Orxan, bilirsiniz, donor var. Türkiyədən cavab gəlib, donor var. Var? Gəlin bu dəqiqə. Orxan, bir dəqiqə dayanın. Bilirsiniz, pis olan odur ki, siz növbədə 1583-cüsünüz. Ne de istedim yani. Kömür edeyim ben ona. Sen niye buraya gelmiştin? Köhnə nişanlınla bir evdə qalmaq üçün? Yaxşı fikirləş. Qızı itirməyə dəyməz. Başa düşmürəm, bugün mənə heç kəs məni görmək istəmir. Ay qız, bacın gəlib bəyi. Bir xoş gəlmisən deməkdən niyə gəlmisən? Her günümde gülüşüme hiç nankili. Sanki nereleri